Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rəqqasə Fatimə Fətəliyeva əməkdar artist Vasif Məhərrəmli ile aralarında yaşanan qalmaqaldan danışıb. Axşam az xəbər verir ki, sənətçi ATV Magazin onlarla da Vasifin onun ünvanına dediği toylarda aş verəndi sözlərinə aydınlıq gətirib. O bildirib ki, Vasiflə barışıblar. Verilişlərin birində qalmaqal yarandı, Vasifə zəng edildi. Orada menyuda adı pomidor xiyarla bir gedən rəqqasə kimi adımı hallandırdı. Vasif bəylə dəfələrlə toylarda bir iştirak etmişik. Məni orada menyuda yox ayrı görüblər. Restoranda işləyəndə gəlirdilər ki, kimləri dəvət edə bilərsiz. Vasif bəyi menyuda deməyiblər. Mən oynayanda tək idim. Məryəm Süleymanova başqa rəqs qrupları da var idi. Məni istəyirlərsə menyudayım. Əgər menyudayamsa adım pomidor xiyarla çəkilməlidir. Vasifdən küsmüşdüm dəfələrlə üz-üzə gəldik və üzümü çevirdim. Bir dəfə studiyada görüşdük, dedi səni çox istəyirəm bağışla. Deyim sənə danışmayacağım ömür boyu. Beləcə barışdıq.